xərçəngi də kəsib götürmək birbaşa bu insanın ölümünə səbəb olmuşdur. Mən dəfələrlə baş prokurorluğa, prezident aparatına müraciətlər eləmişəm. Bu işi örtbasdır etməyə çalışır. Niyə görə? Siz doktoru müdafiə edirsiniz, mənə müxalifətçi adı verdi. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Anar Əliyev bildirir ki, onun yaxını Sona Bayramovaya Kürdəmir rayonunda yerləşən Asiyet Tip MMC'də baş həkim kimi çalışan Ağamir Ağayev yanlış diaqnozlar qoyub. Məhz buna görə də xanım əməliyyatdan bir müddət sonra dünyasını dəyişib. O əlavə edir ki, bununla bağlı adiyyatı qurumlara müraciət etsə də heç bir nəticəsi olmayıb. Hətta Kürdəmir rayon prokuroru Əlxan Əliyev baş həkimi müdafiə edir. Vətəndaş kanalımız vasitəsilə baş prokuror Kamran Əliyevə müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Şikayətimi onunla bildirmək istəyirəm ki, qohumum Bayramova Sona Hüseyn qızı 2020-ci ildə qoltuq altı nahiyəsində yaranan yüngül şişlə bağlı öz istəyi nəticəsində Kürdəmir rayon deməli ASİ tibbi MMC-nin baş direktoru Ağayev Ağamirə doktora yaxınlaşaraq ona 4 ay müalicə edib. 4 ay müalicədən sonra müalicələri səhv yazıb və balaca bir olan bir şişi, qoltuq altında nahiyəsində olan balaca bir şişi böyüdüb və onun qorxulu olmadığını bildirərək limfa vəzi adı ilə onu kəsib əməliyyat eləmişdir. Əməliyyatdan sonra oradan kəsib götürdüklərini bir qaba yığıb verdi bizə ki, aparıb bunu əkdirərsiniz. O 2020-ci ildə də mart aylarında bildiyiniz kimi ölkəmizdə bu COVID-19 ilə bağlı bütün hər bir yerlər bağlı olduğuna görə heç bir yerə gedə bilmədik. Və sonradan doktor Kürdəmir rayon ASİ tibbi MMC-nin doktoru Ağayev Ağamirin əməliyyatının nəticəsi bu formada olub. Bax, bu formada olub. Bu formada olub. Mən götürdüm, deməli, Bayramova sona sağ olarkən baş prokurorluğa və Səhiyyə Nazirinə və bir çox qurumlara məktublar yazdım. Baş prokurorluqdan bizi yönəltdilər Kürdəmir rayon prokurorluğuna. Orada demək, böyük müstəntiq vəzifəsini icra edən Emin müəllim bizi qarşıladı və bizim bütün dəlil və sübutlarımızı götürdü. Və dəlil sübutları götürdükdən sonra bizim işə çox gec baxdılar, həddindən artıq gec baxdılar və deməli, tibbi ekspertiziya Milli Onkolojiyanın verdiyi rəyə əsasən göndərib, Milli Onkolojiya rəyinə əsasən də tibbi ekspertiziyadan deməli rəy gəlib ki, Səhiyyə Nazirinin 70 nömrəli əmrin həkim pozub. Mən bunu ilə razı deyiləm. Çünki bu həkimin əməliyyatının nəticəsi bu olduğu üçün bunun yarası çirki olub və çürümə getdi. Bu adamda limfa vəzi deyilən bir şey yox idi, xərçəngi idi. Xərçəngi də kəsib götürmək birbaşa bu insanın ölümünə səbəb olmuşdur. Mən dəfələrlə baş prokurorluğa, prezident aparatına müraciətlər eləmişəm. Bax, burada da hələ saysız qədər məktublar var və prezident aparatından da bizə cavablar gəlir, göndərilir baş prokurorluğa. Baş prokurorluqda gör hansı yerə gəlib çatmışıq ki, baş prokurorluqda prokurorun istintaq nəzarət idarəsinin rəis müavini, baş ədliyyə müşaviri Elşad Albəndov da bu işi örtbasdır etməyə çalışır. Niyə görə? Mən sizə deyim. Biblənən məktuba eyni məzmunlu məktublara cavab verir. İşi düzgün araşdırılmır. Və mənim burada şübhəm var ki, deməli, Kürdəmir rayon prokuroru Əliyev Əlxan Ataxanoğlu bu işə birbaşa müdaxilə eləyir, həkimi müdafiə eləyir. Çünki mən Kürdəmir rayon prokurorunun deməli 05 may 2021-ci ildə çıxartdığı qərardan baş prokurorluğa da yazıb göndərmişəm şikayət ərizəsi və Kürdəmir rayon məhkəməsinə də şikayət ərizəmi, iddia ərizəmi qaldırdım və orada hakimin ədalətli qərarı əsasında bizim xeyrimizə cavab verildi. Və sonradan bizi Kürdəmir rayon prokuroru Əliyev Əlxan Ataxanoğlu bizi çağırdı və mənə dedi ki, sizin belə deyək ki, birbaşa hakimə deyir, özünün dediyini ifadə edirəm, mən zəng elədim ki, mənim qərarımı niyə ləğv eləmsən?
Və mən orada dediyim zaman ki, Kürdəmir prokurorana ki, siz doktoru müdafiə edirsiniz, mənə müxalifətçi adı verdi. Mən necə müxalifətçi ola bilərəm ki, mən bu xalqım üçün, millətim üçün, cənab prezidentim üçün və vice prezidentim üçün canımdan belə keçməyə hazır olan bir insan. Xahiş edirəm ki, bizim bu işimizi Bayramova Sona Hüseyin qızının bu cürünə ölümünə səbəb olan Ağayev Ağamir barəsində ciddi araşdırılma aparılsın və bizə müvafiq bir qərar qəbul edilib cavab verilsin.